məsuliyyətsizlik olduğuna görə təmirsiz olur və yağış yağan kimi də palçıq su gölməsə hər tərəfi götürür. Onsuz da hər gün belə palçıq olur. Məktəbə gedə bilmirik, ayağımız belə palçıq olur hər gün. Yolda öyle çetinlik çəkirik, bu yolda getməyə ancaq. Paytaxtın Yasaman rayonu Dadaş Bünyadzadə küçəsindəyik. Bu ərazidə hərəkət etmək demək olar ki, olduqca çətindir. Çünki dünən yağan yağışlar nəticəsində küçədə bax belə gölməçələr yaranıb, vəziyyət isə təkcə bununla da kifayətlənmir. Bəli, problem təkcə gölməçələr deyil. İndi nə küçəyə girmək, nə də yolu axıra kimi başa vurmaq olur. Yeni Yasamal yaşayış massivində yerləşən bu küçədə addım başı belə gölməçələr var. Yollar təmirsiz və baxımsız vəziyyətdədir. Uşaqlar əhqabları batır, yuvub təmizləmək olmur. Valla, çox pis, bərbat vəziyyətdədir bura. Məsələn, yaramam səbəbi nədir? Yağış suları belə. Sularıdır, kanalizasiyaların yaxşı işləməməsi. Məktəbə gedib gəlmək olmur, yollar pis yoldadır, yağış yağan kimi gölməçə olur. Gölməçələr sürücülər üçün də problem yaradır. Buradan maşınla keçmək mümkün deyil. Yəni, buradan gələk ancaq traktorla keçəsin. Maşın sıradan çıxır. Mənim özümün maşınımın buferi dəfələrlə burada sıradan çıxır. Yağış parmaqlığı da yoxdur burada suyun çəkilməsi üçün. Olsa hər halda çəkilmiş olar. Hər halda yoxdur ki, yox. Beləsən balota yaranıb qalıb burada. Həmişə yağış yağanda belə olur vəziyyət. Bu hələ yaxşı vəziyyətdir. Aidiyyatı qurumun nümayəndəsinin mövcud vəziyyəti şərhi isə belə oldu. Yağıntının olacağını gözləyirdik, ona hazır idik. Həm rayon su kanal idarələri, həm Bakı su kanal idarəsinin qəza briqadaları artıq gecə saatlarından iş başında idi. Yasamal rayonunda, Binəqədi, Nəsim rayonunda müəyyən yerlərdə belə su yığılmaları baş verdi. Bu da onunla bağlı idi ki, baxmayaraq ki, bizim kanalizasiya infrastrukturumuz, həm kanalizasiya xətlərimiz, kollektorlarımız, şəbəkələrimiz, kanalizasiya stansiyalarımız tam pik rejimdə, tam işlək vəziyyətdə idi, heç bir problem yox idi. Amma bu infrastruktur həm yağış, həm də tullanım sularını eyni anda tam gücü ilə daşıya bilmədi. Yol infrastrukturunun yenidən qurulması və yağış barmaqlıqları ilə təmin edilməsi məsələsinə gəlincə. İnvestisiya proqramına uyğun olaraq Yasamal rayonunda bu il 6,5 km uzunluğunda küçə və yolun təmiri nəzərdə tutulmuş ki, bu istiqamət işlər icra olunur. Təbii ki, növbəti investisiya proqramları çərçivəsində söz gedən ərazilər hissə isə növbəli şəkildə təmiri tərəfimizdən təmin olunacaq. Yağış barmaqları həmin ərazidə quraşdırılır ki, ən yaxşı halda həmin ərazidən yağış kollektoru keçir. Mütəxəssislər deyirlər ki, yolun təmiri və ya yağış barmaqlıqlarının quraşdırılması mövcud problemin tam həlli yolu deyil. Bunun üçün kompleks yenidən qurma işlərinin aparılması vacibdir. Niftullah Məmmədli, Qəhrəman Məmmədov, Nuran Ələkbərli, ATV Xəbər.